mən özüm Mücəfər Bağırovun böyük bacısı Seyid Məsumiyyənin nəvəsiyəm. Mən bu son vaxtda Sovet hökuməti dağılandan sonra da arxivlər açılandan sonra çox şeylər aydın oldu. Arxivlər açılmasaydı hamısı millət rəhbəyədən başlayır. Bir var rəhbəyət, bir var arxiv. Arxiv sənədə əsasdır. Son zamanlarda Mücəfər Bağırov haqqında rəvayətlər yox, nağıllar yox. Arxiv sənədləri əsasında çoxlu bədii və sənədli əsərlər çap olunur. Çox təəssüf ki, kütləvi informasiya vasitələrində yenə də Bağırov haqqında qətərəsli heç bir həqiqətə əsaslanmayan fikirlər söylənirlər və 37-ci ilə, indiki dövrü 37-ci ilə mübahisə edirlər. 37-ci ildə bütün həbs olanlar öz siyasi fəaliyyətinə görə həbs olunurlar. Məsələn, Komünist Partiyasından başqa bütün siyasi partiyalar qadağan olub və onun üzvləri rejissiyaya məruz qalır. Bu belədir. Çox təəssüf ki, bu haqda xalqımızın, oxucularımızın bundan xəbəri yoxdur. Misal çəkin, bir misal çəkin. Nərimanov 1925-ci ildə rəhmətdə idi. 37-ci ildə Nərimanov xalq düşməni çıxdı. Niyə? Çünki Nərimanov Hümmət Partiyasının yaradıcılarındandır. Çünki Hümmət Partiyası da, Müsavat Partiyası da, Sosial Demokrat Partiyası da, Kadet Partiyası da, Komünist Partiyasından başqa bütün partiyalar qadağan olmuşdur və onların üzvləri istər rəhbərlikdə olsun, istər silahda olsun. Onlar mütləq represiya olunmalıdırlar. Milli Şuraya münasibətim hələ tezdir. Hələ tez onlar da öz tam planları açıqlamayırlar. Misal üçün ki, Rüstəm Mübəhəmməli bu da yoxdur. Bizdə açılır bütün iclaslara. Mən oxuyuram, mətbuatı izləyirəm. İndi mən bu barədə tam bir şey deyə bilmirəm. Hələ o formalar var. Biləsə, bütün dünyada demokratik adlar gedir. İran kimi dörd dövlətdə iki dəfədə, misal üçün ki, yekillər, Amerika Birləşmiş Ölkələrində, başqa bir çox ölkələrdə, misal üçün Gürcüstanda. Mən belə başa düşürəm ki, demokratik, dünya bizdən demokratik islahatlar tələb edir. Hələ bu gün münasibətim ancaq budur ki, o bütün seçkilər demokratik şəffaf olsun. Onda biz bilmirik ki, kim necə olacaq. Çünki əsas xalqı ilə arasında azad seçki olsa, hər şey bəlli olacaq. 19-cu əsrdə böyük Alman ictimai siyasi xadimi Bismarck-ın belə sözü var. Yaxşı qanunlar və yaxşı məmurlar. Ola bilər ki, yaxşı məmurlar var, ancaq qanunlar yaxşı deyil. Ola bilir ki, sizin ki, yaxşı qanunlar var, məmurlar yaxşı deyil. Məhz bu saat bizim gözəl qanunlarımız var. Bizim çox gözəl qanunlarımız var, ancaq məmurlar yetərincə xalqın arzusuna, istəyinə Allah deyə yanaşırlar. Odur ki, narazı olmalı, JEK müdürlüyündən başlamaq. İcra hakimiyyət hekimi, onların qaybolunu düşmək, onlara söz demək çox müşkül məsələdir. Mircəfər Bağırov vaxtda bu günləri ərzə yazırdılar, sabah onu müzakirə edirlər. Mən çünki Mircəfər Bağırov olmuşdur. Və siz deyirsiniz ki, götürürlər bəli Sovet dövrü. Sovet dövründə də hər rəhbərliğin dövründə də. Misal ki, Bağırov Azərbaycanda 10-cu rəhbərdir. Bağırovdan qabaq 9 nəfər qeyri Azərbaycanlılar olub. Levon Mirzayan, Ruben, Sergey Minokurov əvvəllər 21-26-cı ildə. Belarus, nə bilim, başqa millətlərdən olub, Gürcü olub. O dövrdə də aiddir, qanunları idarə olmaz. Burada da başlayır ki, yaxşı qanunlar, pis məmurlar, yaxşı qanunlar. Məsələn, Bağırov dövrü başqadır. Onu araşdırmaq lazımdır. Sovet hökumətini araşdıranda obşi götürmək lazım deyil. Bağırov dövrünü ayrı götürmək lazımdır. Vəli Axundov dövrünü ayrı götürmək lazımdır. Sonra Heydər Əliyev dövrünü ayrı götürmək lazımdır. Kamran Bağırov, Vəzirov və bu cür.
Bəs sizin indiki dövr haqqında necə deyim, siz dediniz məsəl üçün biri var pis necə deyim, qanun, yaxşı məmur. İndi sizin fikrinizdə indi hansıdır? İndi bu sualdır. Yaxşı qanunlar var, pis məmurlar var. Ya qanunlar yaxşıdır, gözəldir. Ancaq məmurlar yetərincə qanun məni qanun etmir.